alınan məhsullar qaytarılmır və ya dəyişdirilmir. Onlayn ticarətin başqa hansı mənfi cəhətləri var? Şəhər sakinləri onlayn ticarətin ən çox hansı problemləri ilə üzləşirlər? Az sonra. Ələxsus da pandemiya illərində biz belə bir tendensiyanın gücləndirməsini müşahidə etdik. Onlayn ticarət, yəni onlayn ticarətlə rahat alış-veriş etmək olar da, bugün də həmin tendensiya yenə də vüsət alıb gedir. Amma söhbət ondan gedir ki, biz nədə oduruq? Biz bəzən qiymətlərdə oduruq, bəzən elə olur ki, təkcə, misal üçün, qiymət məsələsi deyil. Məsələn, çeşiddə oduruq, eyni zamanda, misal üçün, endirimlər olur, endirim zamanı biz uda bilirik. Amma söhbət ondan gedir ki, bəzən elə bir məqam yaranır ki, sən şəkildə, fotoda bir cür, misal üçün, geyim görürsən, onu sifariş edirsən, gələndə tamamilə başqa bir rəngdə və ya başqa bir ölçüdə. Məsələn, bir dəfə yox, bir neçə dəfə bu situasiyanı yaşayanlar olur. Yaşanır, bəli, və nə edəsən, ya sən bu geyimi dəyişdirməlisən, düzün müraciət etməlisən, dəyişdirməlisən, ya da ki, sənə pulu geri qaytarılmalıdır. O da çətin məsələdir, demək, aldınsa, gələk kargo şirkəti ilə danışa, tutaq ki, Türkiyədən daha çox alış-veriş edirlər də. Və görürsən ki, oradan da kampaniya olur müəyyən günlərdə, ucuz takdir ki, şok endirimlər, 50% endirimlər, bugün sifariş eləsəz filan aldın və gəlir. Gələndə görürsən ki, müəyyən çatışmazlığı var paltarın və aldığın bir əşyanın. Nə edəsən, təzəyən gələk kargo ilə danışasan, göndərəsən. Düzdə, həmişə olmur bu, nadir hallarda olsa da olur. Amma bunun bəzi üstün tərəfləri də var, yaxşı tərəfləri də var da. Bax ki, hətta bir sirraçın. Bir çoxları deyil, bir çoxları edirlər. Brent markalı olan hər hansı bir əşyaları gedirlər. Bizdə butiklərdə, geyim dükkanlarda baxırlar, görürlər, yaxşı paltardır, yaxşı geyimdir, amma biraz bahadır. Gələ bunu da onlayn sifariş edək. Ölçüsü bu, plan edirlər. Və bəzən həmin dükkanlarda şikayət edirlər ki, bizim işimiz qalıb. Onlayn alış-veriş hər şeyi üstələyir. Əziz dostlar, bax, onlayn alış-verişin üstün dəyərlərini dedim. Haradasa. Amma çatışmayan cəhətləri barəsində düşünməyə dəyər. Dəyişdirmə, qaytarılma yoxdur. Yəqin ki, bir çoxumuz sosial şəbəkələrdə onlayn satışların aparıldığı səhifələrdə belə yazılarla, xəbərdarlıqlarla rastlaşırıq. Sifarişin qapıya çatdırılması, ödənişin yerindəcə olunması onlayn ticarətin ən üstün cəhətlərindən hesab olunsa da, bu bəzən istehlakçıya bəzi problemlər yaradır. Ölçüsü, yəni, standarta uyğun deyil. Zəng elədim həmin onlayn səhifəyə ki, yəni, mənim ölçüm deyil də, mən kuryerin haqqı nədirsə onu verirəm. Yox, siz ölçünüzü bilmirsiniz, biraz köbut rəftar elədi. Biz sizi bloka atırıq, siz bir də bizdən heç nə sifariş eləməyin. Əvvəldən danışasan ki, yəni, qaytarmaqlar olmaz. Aldığımız şey xoşumuza gəlməsə, yəni, istəyərik ki, qaytaraq, yəni, qaytarılmasa, yəni, yaxşı reaksiya olmaz da, belə düşünürəm. Moldakı mağazalarda 14 gün ərzində geri qaytarılma olur. Çox çalışaram ki, qaytarsınlar, amma olmursa, bir dəfə oradan zəqaz eləmərəm yəqin ki. Qanunvericiliyə nəzər saldıqda ki, yenik mallar və uşaq paltarları istisna olunmaqla bütün məhsulların 14 gün müddətində kassa çeki ilə bərabər malın görünüşü və xüsusiyyətləri pozulmamaq şərti ilə dəyişdirilməsi də, qaytarılması da mümkündür. Onlayn satışa gəldikdə isə bu qaydaya əməl olunmur. Elektron ticarət haqqında artıq ölkəmizdə qanun mövcuddur. Hər hansı bir sənət, yəni malın oradan alındığını sübut edən hər hansı bir sənət. Ola bilsin ki, kassa çək olmasın, bir mal çək olsun. Və yaxud ola bilsin ki, telefonla, kartla ödəyibdir, onun telefonunda ödəniş sənədi var. Bu halda da istehlakçının hüququ var ki, malı dəyişdirmək və qaytarmaq üçün sübutu ortalığa qoysun. İstehlakçının tələbatını ödəməyən mal və yaxud qüsurlu mal dəyişdirilə bilər, 7 gün müddətinə qaytarıla bilər. Vətəndaşlara tövsiyə olunur ki, istənilən məhsulun onlayn sifarişi zamanı kassa çeki tələb etsinlər. Bununla belə, qaydalara riayət edilmədikdə İqtisadiyyat Nazirliyinin 195 qaynar xəttinə və yaxud da Azad İstehlakçılar Birliyinə müraciət olunması məsləhət görülür. Aydan Əliyeva, Zaur Haşimov, Çinarə Vagif, Tri Səhər.